Real Televiziyası və Trend Beynəlxalq İnformasiya Agentliyinin birgə layihəsi çərçivəsində Azərbaycanlı və Gürcüstanlı ekspertlər arasında video körpü keçirilib. Video körpüdə Azərbaycan tərəfdən millət vəkili Arzu Nağıyev və Trendin baş direktorunun müavini Gülnarə Məmmədzadə, Gürcüstan tərəfdən Georgian Times Media Holdinginin direktoru Malxaz Qulaşvili və Qafqazşünas Simon Kiladze iştirak edib. Video körpü zamanı iki tərəfli münasibətlərin perspektivləri Gürcüstan cəmiyyəti tərəfindən Dağlıq Qarabağ münaqişə zonasındakı hadisələrin qavranılması və dost gürcü xalqı tərəfindən Azərbaycanın ədalətli mövqeyinə dəstək məsələləri müzakirə olunub. Azərbaycanda baş verənləri yaxından izləyirik və bu işdə sizinlə həmrəyik. Ərazi bütövlüyünün dövlət sərhədlərinin bərpası beynəlxalq hüququn əsas prinsiplərindəndir. Buna görə də dünya Azərbaycanın tərəfindədir. Biz Azərbaycan ordusunun, Azərbaycan xalqının necə mübarizə apardığını, xalq və dövlət birliyini müşahidə edirik. Təbii ki, Gürcüstan bu məsələdə neytrallığını qoruyur. Amma mən bəyan edirəm ki, mənəvi baxımdan biz sizin tərəfinizdəyik. Çünki sizin həll etmək istədiyiniz problemlə biz də üzləşmişik. Qafqazda separatizm olmamalıdır və bu həll edilməlidir. Hətta güclü olsa da. Çünki separatizm xalqı ölkəni dağıdır. Qafqazda separatizmə yer yoxdur. Gürcü xalqı da Gürcüstan rəhbərliyi də hər zaman Azərbaycana strateji müttəfiq kimi baxır. Həm iki tərəfli münasibətlərdə, həm də beynəlxalq formatda iki ölkə arasında güclü əməkdaşlıq mövcuddur. Qeyd olunub ki, Azərbaycanın ərazi bütövlüyünün bərpası perspektivdə regionun digər ölkələri, o cümlədən Gürcüstan üçün öz ərazi problemlərini həll etmə imkanları açacaq. Eyni zamanda regionun inkişafını sürətləndirəcək. Bir aydır ki, terrorçularla mübarizə aparırıq. Artıq konkret nəticələr var. Strateji yüksəkliklər, 4 şəhər, kəndlər, o cümlədən Azərbaycan-İran sərhədini azad etmişik. Fikrimcə, kim ki terrorçudur, bizim ərazilərimizi tərk edəcək. Sülh, mehribanlıq şəraitində yaşamaq istəyən, bizim dövlətin qanunlarını qəbul edən əhali isə əvvəl olduğu kimi həmin torpaqlarda birgə yaşayacaq. Çünki biz multikultural, tolerant dövlətik. Onu da demək istəyirəm ki, separatizm həm bizdə, həm də sizdə xalqların inkişafına mani olan əsas faktordur. Əlbəttə ki, bu mübarizənin uğurunun bəhrəsini hər birimiz görəcəyik. Ekspertlər müharibədən sonra sülh, iqtisadi və humanitar əməkdaşlıq potensialı məsələlərini müzakirə ediblər. Azərbaycan Qarabağ münaqişəsinə nöqtə qoymaq istəyir. Çünki bu münaqişə Qafqazın çoxmillətli xalqlarının normal qarşılıqlı münasibətlərinə, iqtisadi inteqrasiyaya əngəl olur. Ermənistan işğal etdiyi ərazini müharibə, xaos, dağıntı bölgəsinə çevirib. Azərbaycan isə bu bölgəni müharibədən sonra iqtisadi inteqrasiya regionuna çevirmək niyyətindədir. Fikrimcə, həm Azərbaycan, həm Gürcüstan, həm də digər regional ölkələr üçün yeni iqtisadi, eləcə də humanitar və mədəni əlaqələrin inkişafı üçün imkanlar açılacaq. Ekspertlər regional məsələlərin müzakirəsi məqsədi ilə birgə telekörpülərin gələcəkdə də davam etdirilməsini dəstəkləyiblər.